kanala abone olmağı ve bildirişleri açmağı unutma. Eşitiz adamdır səsini. Bu bizə lazımdır 100%. Bunu bura boş-boşuna qoymuyorlar yəqin ki. Nə maparram da prost. Aha. Yox, boş-boşuna qoyublar. Aha, yox, boş-boşuna qoymuyorlar deməli. Deməli orada nəsə düymə var, aparmalıyam, o düyməyə qoymalıyam. Ha, elə deyil. Buna bax, 3. Nə qış şişi dala o. Nə dala? Ha, pisi o yerdə qutardı. Nədir bu? Düymədir burada, nədir? Ha, biz buradan düşdük. Biz buradan düşdük, düzdür. Sadəcə burada mən nəyi görmürəm hal-hazırda. Bəlkə razqon yığıb qırmaq lazımdır. Ya bunun içində nəsə var? Atlası. Aa, yuxarıda düymə var. Hala, düyməni indi gördüm. Düymədir indi o. Bir dəfə də atmaq lazımdır, hə? Problem deyil. Of, qırdım. Getdi. Yaxşı, indi biz ət parçası olduq. Bunun mənası nə oldu yəni? Məncə bu ət parçası onsuz da belə boş-boşuna yaşaya bilməz. Bunu yedizdirmək lazımdır. Ağzı harda da bilinmir. Ay belə. Bildim nə qarmaq lazımdır. Bunlar yəqin əzab çəkir. Uşaq da fikirləşib ki, qoy mən götürüm bunları aparım, yandırım. Gəl aparaq görək bunu. Bəlkə partlayacaq bir şey var içində. Partiyi orada deşiyi böyüdəcək. Biz də rahat özümüzü yandıracaq. Nə bilim. Ya bəlkə bunun içində nəsə önəmli bir şey var. Yox, bu yana-yana. Bunu 100% harası aparmaq lazımdır. Və söndürməmək lazımdır. Bildim nə qarmaq lazımdır. Atıb belə tutmaq lazımdır. Ooo, taktika, taktika. Deməli o tərəfdə nə isə yandırmaq lazımdır. At. Keç, keç, damıq, keç! Uf, uf, son moment tutdum, gördünüz onu. Burada mən həyəcanlanıram, buna baxın. Buna baxın, bu da 3 ayaqlı varlıqdır, buna bax. Gəzir öz-özünə. Yaxşı, bunu nə eləmək lazımdır? Ona bax, hər yerimiz yanıq olub, ona bax, qızarıb bəzi yerlər. Aha, yuxarıda yazıb ki, alov almaz. Poğa-poğa qatdıq. Aç görmə qapını. Aaa, oranı açmaq üçün lazım imiş, yə. Ağrıdan mızıldayırlar, ona bax. Ağrıdan... Diyorum sən yarısı qızarıbdır bir tərəfi. Nə mala? Axırı nə olacaq bunun? Aha, burada nə eləmək lazımdır? Burada da yəqin nəsə götürüb atmaq lazımdır. Yoxsa bunu belə çırpmaq. Qarmaqdır nədir orada? Ver. Salda qarmağı. Qoyun deyə. Yaxşı, deməli orada nəsə var, adama çırpmalıyıq elə. Mən prosat görmədim burada işini. Ha, yox, gördüm. Gördüm. Burada vaqonetkalar var, vaqonlar var. Buradan çıxıb yəqin ki, o şeyin üstünə tullanmalıyıq. Bax o... Yuxardakının. Elə? Yoxsa yox. Yox, deyilmiş, elə deyil, elə deyil, elə deyil. Bunu itə... Oş, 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 oş.
Başa düşürəm, hər yeriniz yanıb onsuz da. Bak, bunu belə eləmək lazımdır. Sonra özümüz çıxırıq bura. Bu qarmağı bizə taxacaq indi, belə pis çıxmasın. Elə? Yoxsa yox. Bunu çıxara bilirik bura. Qaldıra bilirik bunu. Bəs nə eləmək lazımdır burada? Ver də qarmağı. Amma qarmağı ver. Uf. Ala nə bilim. Gözlə gözlə. Gözlə. Bəlkə sırf ora o vaqonetkan tam yerdə iş var işarə də, yəni görsüz də yerdə ramka çəkiblər. Bəlkə bu sırf bunun içinə qoymaq lazımdır bunu. Nə düşünürsüz? Aha və bu biraz aralı gedim görüm. Bəlkə burada giriş var. Yox, buradan da girmək lazım deyil. Aha, aha. Tutuyorum onu. Başa düşdüm. Yerlənsəkəm. Oy bilə, nə pis sallaşırıq ola. Aha, bir dənə də. Getdi Zeybəylər, siz getdiniz. Yox, bir dənə də lazımdır. Uf. Nə oldu ola? Olmadı. Bəs nə eləmək lazımdır? Yaxşı, oraya qədər apardıq. Başa düşdük. Yəni, başqa nə eləmək lazımdır ki, burada? Xiyar da orada, o xiyar o qarmağı orada niyə sallayır? Yəni, o məqsən işin odur, qarmaq sallayansan sən orada. Nə oldu, niyə keçirmirsən amıq qarmağı? Get-gedə yaxınlaşırıq, yoxsa mən elə gəlir. Yox, alınmır, alınmır. Nəsə eləmək lazımdır, prosto bilmirəm nə. Başqa bir ideyəm yoxdur, yəni. Yəni, o qarmağı bunu keçirmək lazımdır, 100%. Şurada keçdi, bayaqda niyə keçmir? Oy bilə. Ayla, batırdı. Ala, nağardım, ala. Üzürü sayın bəylər. Remont pulunu kart göndərərsiz ataram sizə. Ay, bayaqdan bilmirəm, sallaşıram, yəni getmirdi bayaqdan. Yəqin ki, düymələri düz sıxmırdım da, yəni yəqin ki, yana sıxmaq lazım idi düyməni ki, daha böyük qüvvə ilə geçsin. Və mən onu gec başa düşdüm. Yəbi yox. Olan şeydir. Get görüm buradan. Hara gedirik biz ümumiyyətlə indi. Yəni bildim, okey. Əvvəllər elə bildim yandırmaq idi məqsəd. Oş. Bunlar bizə kömək eləyir, fikir ver. Bizə bir kömək eləyir. Fikir verir, göstərir ki, bax, ora vur onu. Hə, siz atın onu.
Aa. Al. Bak buna iş birliği değil. Ay senin bla bu müvəqqətiymiş. Aa buna iş birliği deyirlər. Yani təzdən elə də onu paparatsk. Bir dənə onu çək. Aa öpürəm brat. Bu nə də la? Bura haradır? Aha. Məzələnirlər bunlar bizdən. Uğraşdı məzələnirlər. Oo, başqa yol yoxdur onsuz. Adamlar da onlar hamısı. Ah! Yox! Yox! Pişo? Yox, hala yox, hələ pişo deyil. Hələ pişo deyil. Prosta bilmirəm nə eləmək lazımdır burada. Aha, divarları qırmaq olur. Aha, birini qırdım. Sonra bu nədir? Qırdım ikincisində. Aha, bunun divarlarını qırırıq. Heç bir şey. Burası divarları qırırıq. Yəqin ki, qırılandan sonra açılar da bir dənə yer haradasa keçməyə. Hə? Aha, vissiyo da açıldı. Hə, vissiyo. Getdik. Bizi belə asanlıqla bağlaya bilməzdi. O, balıqlar. Qız da buralardadır görəsən. Qız bizi bir dəfə xilas elədi sudakı. Özdə qızdan deyəsən bir dənə deyil, çoxdur. Yoxsa bir dənədir. Bizi öpən amma bir dənə idi. O ürəkdir, o bizə kömək elədi. Aha. Oradan çıxdıq belə. Çöldən? Yox, çöldən çıxmadıq. Aha, o nədir ala? Yaxşı, yox. O tərəfə yox, bu tərəfə çıxmaq lazımdır. Mənə gəlir ki, uşaq ölməyib. Yəni, uşağı bu udmadı. Məncə, uşaq bunun içində bunları idarə eləyir. Biz bu çöldəki şeydən azad olmalıyıq. Sən deyə. Ət parçasından. Belə deyil. Sadəcə bu müvəqqəti vəziyyət. Yıxıldıq, bax. İşdiz onu. Buna da dığıramaq lazımdır, məlum məsələ. Dığıramaq, hə, nəyim, buradan dığıramaq lazımdır. Uf, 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 meşəyə düşdük, keçdik. Fikir verin, oyun biraz açılmağa başladı da, yəni rəng olaraq, rəng palitrası olaraq. Uf, vəsio. Gədə, çıx görüm. Gədə, bunun içindən çıxmalıdır. Nətər? Ey! Kamera uzaqlaşır. Amıq, çıx. Aya. Aya. Amıq. Nərbəla, oradasan. Aha, deyəsən oyunun sonudur. Oyunun sonudur. Oğraş da oyunun sonudur. Pişo? Hə, oyunun sonudur. Bu qədəm çoxlu sual, cavabsız suallar. Nə, niyə, harda, nə vaxt, nə üçün, necə? Hamısı da cavabsız qalacaq, təəssüf ki. Maraqlı oyun idi.
Bəzi yerləri əyləncəli idi, bəziləri mimimi idi, bəziləri çox qeyri-adi idi. Heyf, ikinci sonluğu bilmirik. Yəni, ikinci sonluq üçün müəyyən şeylər toplamaq lazım idi, amma toplaya bilmədik. Hə, dostlar, deməli, sizə xəbər eləmədən, daha doğrusu sizdən fikir almadan mənə çox maraqlı gəldi. Oyunun alternativ sonluğu, internetdə bir kişiyə oxudum ki, alternativ sonluğu imiş həqiqətən də o şarikin içi. Qərara gəldim ki, o şarikləri təzdən tapım. Şariklərin yerlərini axtardım internetdə. Bir-bir tapdım, yəni oyunu bir növ təzdən keçdim. Daha çox vaxt sərf elədim onun üçün, birinci oyundan. Və oyunun alternativ sonluğunu açmaq üçün 13 dənə şarik tapmalıyıq, 13 bomba deyək buna şarik. 14-cüsü isə biz sonda gördüyümüz ən böyüyüdü, hansı ki qapısı bağlı idi. O qapı açılması üçün gərək 13-ünü partladaq. 14-cüsü də həmən odur. 14-cüsü açılandan sonra qayıdırıq biz bu burdakı sahəyə, tarla sahəsinə, qardala sahəsinə və düşürük bura, aşağı. Yadınızdadırsa, oyunun ilk bölümlərində bura gəlmişdik və burdakı lampışqa yanmırdı. Burdakı lampışqa yanır. Deməli, burdakı bu, nə deyirlər buna da, babışın bu da bu. Bu düymənin xüsusi bir kodu var. O kodu necə əldə eləmək lazımdır? Sualı var. Əslində internetdə araşdırdım. Mən düzün desəm, ikinci dəfə keçəndən sonra da bilmədim kod hardadır, nədir. Yəni, qaçırtdım necəsə. Və təzdən də keçmək istəmədim. İnternetdə axtardım ki, bu kod nədir. Və deyilənə görə, bir variant odur ki, sonuncu yekə bombanın yanında divarda billboardda çəkilibdi o kod. İkinci variant odur ki, yeriyən adamlar, o yer var idi, hansı ki adamlar sağ-sol eləyirdilər. Biz də ona uyğun fırlamalıydıq özümüzü, imitasiya eləməliydik zombiliyi. Bir variant da odur ki, deyilənə görə orada bir dənə balaca radio var, o radioda səslənir. Amma əsas o deyil. Əsas odur ki, mən kodu tapmışam. İnternetdə təbii ki, internetdəki dostlarımızın sayəsində. Və kod belədir. Sol, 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 yuxarı, yuxarı, sağ, sol, sağ, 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 yuxarı, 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 sağ. Və beləliklə, bir dənə belə bir bunker açılır. Alternativ sonluq. Və burada nə var bilmirəm. Burasına baxmamışam düzün desəm. Çünki sizlə açdım bunkeri. Kodu öyrəndim, gəldim sizlə açmağa. Və deyəsən, yer altı, bu harad gəlib gedirik, heç nə görmürəm. Prosta qara ekrandır, bir də qaqaş yeriyir. Daha doğrusu, nərbəla. Qaqaş deyil daha. Heç nə görmürəm, oğraş da heç nə görmürəm. Alternativ sonluqda görək nə var? Ooo, bura harada la? O nə dala? Maska, kəndirlər. Bu nədir? Hə, qaldırmaq olur bunu. Aha. Və... Всё? Всё? Или бу? Белә чыгыр ки, онда ушагын нәрбалан өз дә зомбиди. Чөнки ашагыда maska var idi, hansı ki biz taxanda digərlərini idarə edirdik. Və biz o maskanı, maskaya bağlı nəsə belə saplar var idi. Və biz onu söndürdük. Biz onu söndürəndən sonra Nərbala özü söndü. Belə çıxır ki, belə çıxır ki, belə qapalı dairə olur. Bizi idarə edən o varlıqlardan biridir.
Və bizim məqsədimiz gedib o sondakı şarikin içinə girməkdir. Və salam, bundan ibarət idi bizim məqsədimiz. Ki, axırda çölə çıxaq ölək. Deməli, belə çıxır ki, şarikin özü bu oğlanı da zombilər kimi idarə eləyir, amma tam müstəqil, hamı ilə eyni səviyyədə yox. Və bizi istifadə eləyir ki, özünü xilas eləsin, özünü öldürsün, əzabdan xilas eləsin. Bu qədər. Seriyanı izlədiyiniz üçün təşəkkürlər. İndi hər şey oturdu üst-üstə. Bilə, maraqlı idi də. Növbəti videolarda görüşənə dək.